Prezidentin saydığım bugün işğaldan azad olunan kəndlər arasında həm də Xocavəndin 5 kəndi vardı. Ağcakənd, Mülkidərə, Daşbaşı, Günəşli, Çınarlı. Əməkdaşımız Beyləqanda məskunlaşan Xocavəndilərin qapısını döyüb, onların hisslərini, həyəcanını soruşub, ürək qabardan o anları təqdim edirik. Pandemiyada görüşməyəcəm, amma təbrik üçün... Belə... Güzel keçək, hə? Nə tərsiniz? Keç, sağ ol, keçək içəri. Keçək. Adınız Fəmiyyəniz. Sağ olun. Xocavənd rayonu Haqlı kət sakini Qurbanov Nərman Telmanoğlu. Kətlər işğaldan azad oldu. Çox sevindik. Hamımızın sevişli günüdür. Bu ardıcıl rayonlar aldıqsa çox sevinirik. 27 ildə üzümüz gülmüyüb. Bugün üzümüz gülür bizim. Anam, de görüm. Çox əziyyətlər çəkdim. Hə, çox çəkdik, qadarım, çox çəkdik. Bu xəbər gəldikcə, Ali Baş Komandan bu açıqlamaları verdikcə, ürəyimiz dağa döndü, ürəyimiz dağa döndü. Allah Ali Baş Komandanımızı qorusun, ordumuzu qorusun. Hamı kimi biz də sevindik, sevincimizdən çox kövrəldik. İnşallah arzumuz odur ki, qoy gedək, həmən torpaqları öpək. Sən gəlmə, mən gəlləm. Sevincimizin hər düddü yoxdur. Çünki hər kəndə sevinirik. Hər metrə sevinirik. Bir var ya tək öz kəndim üçün, xeyr, bütün Azərbaycan xalqı üçün, bütün torpaqlarımız üçün. Ayşe, neçə işin var? 18. 18. Sən görməmişsən də? Yox, görməmişsən. Mənim üçün bugün çox sevinçli bir gündür ki, bugün mənim ad günümdür. Həm də ad günümün hədiyəsi olaraq bugün bizim kəndimiz işğaldan azad olunur. Çox sağ olun. Allah ordumuzu və əsgərlərimizi qorusun. Nə tərsən, ay nənə? Xoş gəlmişsiniz, ay nənə balalarım. Allah sizi saxlasın, Allah sizə kömək olsun. Gözünüz aydın olsun, sizin də bizim də. Başına dönüm, Allah köməyiniz olsun. Gedirəm belə, ölümü ziyarət edin, gələcəm. Elə bu hamısına da bəs eləyir.